Müharibə döyüş deməkdir. Döyüş də qansız, qurbansız olmaq. Xalqımızın bu itkilərindən qorunmaqdan ötürü Azərbaycanın dövlət başçıları işğal altında torpaqlarımızı dinc yola qaytarmaq üçün danışıqlara başladılar. Danışıqların davam etdiyi müddətdə Azərbaycan dövləti ən müasir silahlarla təchiz olunmuş ordu quruculuğunu davam etdirdi. Heydər Əliyevin siyasətini davam etdirən Prezident İlham Əliyev də iştirak etdiyi bütün beynəlxalq görüşlərdə danışıqlar yolu ilə mümkün olmasa biz hərbi yolu torpaqlarımızı geri qaytaracağız. Azərbaycan güclü dövlətdir və onun güclü ordusu var deyirdi. Bildiyiniz kimi 30'da yaxın müddət ərzində Minsk qrupu çərçivəsində danışıqlar gedirdi. Ancaq danışıqlar heç bir nəticə vermədi. Faktiki olaraq Ermənistan bu danışıqlarda sadəcə vaxt uzatmaq istəyirdi. Danışıqlar imtina siyasi prosesi gedirdi. Azərbaycan Ermənistanı məğlub etdi. Bunu bütün dünya gördü. Bu dünyanın gözü qarşısında başlayırdı. Heç kim bizi dayandıra bilmədi. Demişdim ki, sona qədər gedəcəyik. Tarix versinlər bizə. Tarix versinlər ki, çıxarca Ermənistan dövləti bizim torpaqlarımızdan nə vaxt çıxacaq. Tarix verilənəndən sonra biz hərbi əməliyyatlarımızı dayandırdıq. Müharibə axıda qaldı. Müharibə bizim gücümüzü göstərdi. Əyilməz iradəmizi göstərdi. Birliyimizi göstərdi. Müharibə rəmzinə, qələbə rəmzinə çevirən dəmir yumruq öz gücünü göstərdi. Bu həm birlikdir, həm gücdür. Cəmiyyətimizdə birlik də var, ölkəmizin gücü də var və həmişə olacaq. Əgər kimsə Ermənistanda bugün revanş hissi ilə yaşayırsa, böyük fərq edir. O 44 günlük müharibəni onlar heç vaxt unutmasınlar. Bundan sonra əgər kimsə Azərbaycan xalqını təhqir etməyə çalışsa, elə dərsini alacaq ki, o 44 günlük müharibəni onun yanında yalan olacaq. 2020-ci il tarixdə qalır. 2020-ci il tarixdə bizim şanlı qəlbəmiz kimi qalacaqdır. Azərbaycan xalqı torpaqları işğalı ilə heç vaxt barışmadı da. Və onu torpaqlarımıza azad etdilər. Qarabağ Azərbaycandır.